Öyle de bilərəm. Onu yeniden tərbiyyəli və çətin bir prosesdir. Ama əgər uşağa aileden başlayaraq, sonra bahçadan başlayaraq, iqtidar sistemindən başlayaraq, etik davranış qaydaları, insanlarla düzgün davranma vs. kimi öyrədilsəydi, o uşaq artık 3-cü, 4-cü sinifdən bunların hər birini dərk edər. Yəni biz gözləyirik uşaq böyüsün, sonra tərbiyə edəyəm. Belə bir söz var da deyir, öyrənmə, daha doğrusu tərbiyə hardan başlayır? Ana vətindən, beşikdən başlayır, belə bir atalar sözləri var. Yəni həqiqətən bu belədir. Əgər ailədə valideynlər istifadə etdiyi sözlərə diqqət yetirməyəcəksə, o uşaqda da mənəvi inkişaf o cür formalaşacaq. Məsələn, Kolberg nəzəriyyəsi var. Kolberg'in mənəvi inkişaf nəzəriyyəsi var. Mənəvi inkişaf. Bir insanın mənəvi cəhətdən inkişaf etməsi. Altı mərhələsi var. Çox maraqlı bir nəzəriyyədir. Müqa hazırlaşanlar varsa, çox güman ki, eşitmiş bilirsiniz. Baxsa mənəvləri yox, amma ixtisas mənəvlərinə keçirilir. Bunu hamı bilmir. Daha təkcə müəllim yox. Mənəvi inkişafın birinci mərhələsi birisi nədir? İtaət və cəza. Ən aşağı mərhələdir. Niyə aşağı mərhələdir? Çünki bu insanlar məsələyə bilsin necə yanaşırlar. Sizcə necə yanaşırlar? Bunu eləməsəm, mən cəzalanacağım. Bəli. Mən bu qaydaya əməl etməsəm, cəzalanacağım. Məsələn, valideyn deyir ki, övladına, sən bunu etməsən, cəzalanacaqsan. O cəzadan qorxduğu üçün bunu əməl edir. Öz xoşuna etmir təbii ki. Və yaxud da müəllim deyir ki, bunu etməsən, cəzalanacaqsan. İtaətdən, cəzadan qorxan adam itaət göstərir. Məsələn, bir nəfər həmişə öz avtomobili ilə gedəndə qırmızı işıqdan keçir, baxmır. Amma zaman gəlib onu cəzalandırırlar, cərimə edirlər. Niyə o insan? Bir daha qırmızıdan keçmir. Niyə? Çünki bilir ki, onu cəzalandıracaqdır. Amma cəza olmasaydı, yəni o adam niyə eləməyəcəkdi? Həmişə qırmızıdan keçərdi, baxmazdı ki, kimisə həyatını sonlandıra bilərəm, kimisə həyatını son qoya bilərəm, buna baxmayacaq. Çünki ən aşağı mərhələdə axır. Sonra ikinci mərhələsi var, individualizm. Bu bilirsiniz nədir, individualizm? Şəxsi marağın güdmək, bəli, öz, hər zaman öz şəxsi marağın hər şeydən öndə görür insan. Məsələn, şagird yoldaşına kömək edirsiniz. Niyə kömək edirik yoldaşına? O da mənə kömək eləsin, qarşılıq güdərik. Əgər yoldaş ona kömək eləməsə sabah, neyə edəcək? Onu ona kömək eləməyəcək görürlər. Ailədən də məsələn, valideyn deyir ki, bu gün gedirəm toya, bu qədər pul yazdıracam. Və sonra da deyir ki, sabah o da bizim toya gətir, bu qədər pul yazdıracam. Yəni, qarşılıq güdərik də. Və yaxud da mən gedirəm filan qovumuma, pis dar günüdür, kömək eləyim. O da sabah mənim pis gündə gəlsin, kömək eləsin. Yəni, uşaqda nə formalaşır? Hər şey qarşılıqlı etmək. Ki, düşünür ki, uşaq, axı valideyn onlar üçün oğlum bu nədir? İstər valideyn, istər müəllim, böyüklər. Uşaq düşünür ki, deməli, mən də neyə eləməliyəm? Hər şeyi qarşılıqla etməliyəm. Bunu həm öz şəxsi həyatında, həmişə belə eləyir ki, həm əməkdaşlıqda, ünsiyyətdə hər zaman. Üçüncü mərhələ birisi nədir burada? Qəbul olunma. Bəli, cəmiyyətin gözündə yaxşı görsənməkdir insanların əsas məqsədi ki, cəmiyyət məni yaxşı görsün, yaxşı tanısın. Məsələn, bayaq əgər şagird yoldaşına kömək edirdisə ki, o da mənə kömək eləsin, amma buradan yeniləcək, yoldaşına kömək eləyəcək ki, müəllim desin ki, afən, çox ağıllı uşaqdır, çox yaxşı uşaqdır, ətrafdakılar onu yaxşı görsün. Bu qəbul olunmalıdır. Və yaxud da ki, bir insan yolla gelir, görür ki, boza qadın yolu gezə bilmir. Baxır ətrafa uzağa, görür insanlar çoxdur. Gedir tez o qadının əlindən tutur, yoldan keçir. Əgər baxıb görsəydi ki,